Azərbaycan suyu ilə əlaqədar çox ciddi problem var. Amma bu problem onun keyfiyyəti ilə deyil, miqdarı ilədir. Azərbaycan cəmiyyəti su içməyi xoşlamır. Və bizim başımıza iş bundan gəlir. Azərbaycanda bugün Bakıdakı hətta bizim borulardan gələn suyun keyfiyyəti, mən sizə söyləyim, ortalama da pis deyil. Problem onda deyil. Problem Bakıya verilən Kür suyunda deyil. Problem bizim suyu az içməyimizdədir. Biz maya az içirik. Biz maya içmək yerinə bugün Coca-Cola içirik. Enerji içkiləri içirik. Kompot içirik. Şirələr içirik. Biz hamı düşünürük ki, yəqin təzə sıxılmış meyvə şirəsi çox belə də faydalı bir şeydir. Xeyr, zərərlidir. Ümumiyyətlə, şəkəri çox olan içkilər, məşrubatlar hamısı ziyanlıdır. Bugün enerji içkiləri var, hə. Enerji içkilərinin zərərləri haqqında mən çox araşdırdım. Baxın, başa düşürsünüz, enerji içkilərinin içərisindəki şəkər miqdarı onun ən böyük zərər şeyidir. Hissəsidir, maddəsidir. Yəni, başqa maddələr deyil, ha. O kafein, taurin və s. falan deyil. Enerji içkilərinin də ən böyük ziyanı onun içərisindəki şəkər miqdarındandır. Bugün kolalı məşrubatların da ən böyük ziyanı onun içərisindəki şəkər miqdarındandır. Bir də duz miqdarından. Biz çoxa fikir vermirik. Coca-Cola'nın içərisində, enerji içkilərinin içərisində çoxlu duz var. Duz, bildiyimiz adi mətbəx duzu. Yəni, insanlar bəzən belə düşünür ki, şirin şeyə nətər duz atarlar. Xeyr, yəni şirin şeyə duzu çox atarlar ki, onun dadı daha dolğun olsun, daha zəngin olsun. Ümumiyyətlə, bu xanımlar çox yaxşı bilirlər. Duz bir yeməyin dadını açır, zənginləşdirir. Bugün götürək ki, bir meyvədən bizim faydanı nədən alırıq? Vitaminlərdən, elə deyilmi? Bir də bizim bilmədiyimiz əslində meyvənin faydalı bir tərəfi meyvənin içində həzm olunmayan liflərdir. Həzm olunmayan liflər. Biz meyvə şirəsini sıxmaq üçün onun həzm olunmayan sıxırıq, suyunu alırıq, həzm olunmayan liflərini turluyuruq, halbuki bizə lazım idi. Mən bunun geniş mexanizmini izah eləyərdim, amma buna bizim vaxtımız çatmaz. Ona görə də mən belə bir tezi şəkildə sadəcə bunu söyləyirəm. Biz meyvə şirəsində meyvənin faydalı hissələrinin birisini çölə tulluyuruq tamamilə. Bu birinci zərəri. İkinci zərəri isə odur ki, biz götürək ki, bir alma ilə doyacaqdıq. Amma bir dəfə bir oturma neçə almanın şirəsini içirik? Bəlkə 7-8 almanın şirəsini içirik. Bu bizim üçün çoxdur. Baxın, bir tab, bir qab yemək yiyəcəyimizə biz başlayırıq 6 qab yemək yiyirik. Bunun harası yaxşıdır? Və ya bir dilim çörək yiyəcəyimizə bir böyük bir baton yiyirik. Bunun harası yaxşıdır? Və biz bir dənə alma yiyəcəyimizə biz 7 dənə almanı birdən alırıq. Biz onun içərisindəki vitamin deyir, ya əlbəttə ki, 7 almanın şirəsində daha çox vitamin var, elə deyil mi? Tamam, vitamin daha çox, şəkəri də daha çoxdur. Bugün biz mayı almaq üçün müxtəlif məşrubatlardan istifadə edirik. Bu səhvdir. Bugün sağlam cəmiyyətlərdə maye çox qəbul olunmalıdır və sadə maye şəklində qəbul olunmalıdır. Məhkəmə islahatı, məhkəmə islahatı. 2. Özün idarənin bütün sahələrdə tətbiqi. 3-cü isə birdən ağlıma gəlmədi. Amma məncə bu ikisi belə, yəni məhkəmə islahatı və özün idarə Azərbaycanda nəinki digər məsələlərə səhiyyə problemlərini həll eləyər. Yəni, bugün səhiyyə problemlərini həll eləmək üçün qalxıb səhiyyə qurumlarını yaxşılaşdırmağa falan çalışmaq lazım deyil. Məhkəmə islahatı və mütləq özün idarə olmalıdır. Bu ikisi olmadan heç bir şey olmayacaq. Bütün sahələrdə idarə təmin olunmalıdır. Bütün sahələrdə, dövlət idarəsində, ailədə, cəmiyyətdə və bugün əlbəttə ki, məhkəmə ədaləti ən çox təmin edən ən ali yer deyil, amma ən vacib yerdir. Bugün əlbəttə ki, istənilən cəmiyyətdə mütləq bir-birindən haqqına girən ünsürlər olacaq. Yəni, dövlət vətəndaşın haqqına girə bilər, vətəndaş dövlətin haqqına girə bilər, vətəndaş bir-birinin haqqına girə bilər. Amma bunların həll olunduğu yer məhkəmə olmalıdır. Və insan biləcək ki, bu artıq bu hərəkət eləyəməz, çünki filan kəs bunu məhkəmə verəcək və ədalətli olduğu üçün məhkəmə bu adam burada itirəcək, insanlar axmaq deyillər. O zaman Azərbaycan cəmiyyətindəki problemlər kütləvi sürətdə azalacaq. İkincisi, insanlar özü özlərini idarə edə bilmək və insanlar müəyyən qurumlara birləşməyi öyrənməlidirlər. Bu
özünü idarə formaları təkcə bələdiyyənin, nə bilim, valiliklərin və s. falan qurulmasında deyil. Müəyyən bir qruplar belə öz daxilində özünü idarə etməyə bacarmalıdırlar. Bir şöbə öz özünü idarə edə bilməlidir. Nazir hər şeyə qərar verməli deyil. Nazirin, yəni, nazir o qədər super bir insan olmalıdır ki, Qazaq xəstəxanasındakı tualetin içindəki borunun ölçüsünü bilsin. Bu mümkündür. Xeyr. Əgər biz bunun həll olunmasını nazirdən gözləsək, bu alınmayacaq.